Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Pandemiya dönemi ölkələrin iqtisadiyyatına ciddi təsir etdi. Bəs bu vəziyyətdən sonra postpandemiya dövründə hansı addımlar atılmalıdır? İqtisadiyyatın mərkəzi sayılan sahibkarlar nələr etməlidir? Bütün bu suallara cavab növbəti görüntüdə. Koronavirus infeksiyasının yayılması təkcə Çinə deyil, bir çox ölkələrə həm maddi, həm də mənəvi cəhətdən ziyan vurdu. Böyük iqtisadiyyata malik olan dövlətlər hazırda bu problemin qarşısını almaq üçün səfərbər olublar. Almanya'nın Friedrich Schiller Jena Universitetinin tədqiqatçı iqtisadçısı Təhmasib Əlizadə ilə video bağlantı quraraq mövcud vəziyyət barəsində soruşduq. Təhmasib müəllim, hal-hazırda Almanya'da vəziyyət necədir? Yəni koronavirusla Alman hökuməti necə mübarizə aparır? Həm iqtisadi cəhətdən, həm əhalinin sağlamlığı cəhətindən. Almanya'da belə deyək ki, artıq bir aydır ki, koronavirusla bağlı, bir aydan belki de biraz çoxdur, həm dövlət səviyyəsində, həm də cəmiyyət səviyyəsində təbii ki, addımlar atılır. Məsələn, dövlət baxımından desək, burada xüsusilə iqtisadi sahəyə, iqtisadi sahə ilə bağlı bir yanaşma var. Burada xüsusilə dövlətin ayırdığı 1 trilyon dolar, 1 trilyon avrodan çox bir ayırma məsələsi var və dövlət burada əsas onu nəzərə alır ki, xüsusilə kiçik orta sahibkarlığı qorusun, eyni zamanda işsiz qalma təhlükəsizliyi üzləşən vətəndaşları qorusun və təbii ki, digər böyük şirkətləri və ümumiyyətlə iqtisadi sistemi qorumağa çalışır. Müsahibə zamanı həmçinin öyrəndik ki, Azərbaycanda sahibkarlıq subyektlərinin vəziyyəti nə yerdədir? Qarşılaşdığı əsas problemlər nələrdir? Azərbaycanda kiçik orta sahibkarlığın üzləşdiyi əsas problemlərdən biri budur ki, kiçik orta sahibkarlığın yaratdığı əlavə dəyər aşağıdır. Bu, Azərbaycan iqtisadiyyatının özü üçün ümumiyyən yaxşı deyil, həm də cəmiyyətin iqtisadi inkişafı üçün yaxşı deyil. Çünki iqtisadiyyatda kiçik orta sahibkarlığın rolu əsasən rifah yaratma ilə, belə deyək ki, rifahı sürətləndirən faktor kimi qəbul edilir. Yəni, kiçik orta sahibkarlıq cəmiyyətin iqtisadi marağı olan fərdlərinin iştirakçılığını təmin edir, artırır. Daha əhatə edici bir sistemə doğru yönləndirir. Hazırki durumda dövlət və sahibkarlar tərəfindən hansı addımlar atılmalıdır ki, istər indi, eləcə də istərsə də post-pandemiya dönəmində daha az zərərlə qarşılaşsınlar? Post-pandemiya dövrü düşünürəm ki, kiçik orta sahibkarlıq üçün biraz da vəziyyəti çətinləşdirəcək. Lakin burada biz gözləntini iki istiqamətdə qoya bilərik. Yəni, dövlətin kiçik orta sahibkarlığa yanaşması və kiçik orta sahibkarlığın özünün belə deyək ki, işə, özünün fəaliyyətinə yanaşması. Dövlət təbii ki, burada daha çox rəqabət mühiti yaratmalıdır. Xüsusilə Azərbaycan kimi ölkələrdə rəqabətin aşağı olduğu ölkələrdə dövlət daxili bazarda rəqabəti təmin etməlidir. İqtisadi iştirakçılığı təmin etməlidir. Kiçik orta sahibkarlığın önə çıxa bilməsi üçün şərtləri, mühiti belə deyək ki, daha da səmərəli etməlidir. Və bu dövlət tərəfindən gözlənilən makro siyasətlərə aiddir. Amma kiçik orta sahibkarlığın özü də gərək yeni çağırışları nəzərə alsın və öz fəaliyyətində bunu tətbiq edə bilsin. Amma burada bir qarşılıqlı əlaqə var ki, kiçik orta sahibkarlığın post-pandemiya dövründə yeni iqtisadi quruluşunu nəzərə alması və simullaşması əslində dövlətin siyasətlərindən asılıdır. Çünki iqtisadiyyatlar, fərdlər, sahibkarlar, biznesinə məşğul olanlar daha çox dövlətin yaratdığı stimullara cavab verirlər. Dövlətin qoyduğu qaydalara cavab verirlər. Bu baxımdan düşünürəm ki, həm makro səviyyədə dövlətin atacağı addımlar çox önəmlidir. Eyni zamanda mikro səviyyədə kiçik orta sahibkarlığın, ümumiyyətlə biznesin məşğul olan tərəflərin, sahibkarlıqla məşğul olan tərəflərin belə deyək ki, öz addımlarını, öz fəaliyyətlərini təkmilləşdirməsi vacibdir. Müsahibəmizin sonunda belə bir nəticəyə gəldik ki, müasir zamanda sahibkar bazarın tələblərinə uyğunlaşmağı hər çağ bacarmalıdır. Namiq Rızaoğlu, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Videomuzu bəyəndinizsə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.